Nuranə, hər vaxtınız xeyir olsun. İzləyicilərimizə salamlayıram. Bəli, bir neçə saatda artıq biz bu tədbirdəyik. Hazırda fasiləyə ayrılıb tədbir. Ancaq istərdim ki, EQA-nın AI platforması ilə bağlı daha detallı formada informasiyanı müsahibim yanımdadır. Müsahibimiz Rüfət Əli Sultanlı, Ədliyyə Nazirliyinin Rəqəmsallaşma və İnnovasiyalar İdarəsinin İnformasiya Texnologiyaları Məhsulları və Layihələrin İdarə Edilməsi Şöbəsinin rəisidir. O bizim suallarımızı cavablasın. Hər vaxtınız xeyir olsun Rüfət bəy. EQA-nın AI platforması nədir və hər kəs bundan istifadə edə bilərmi? Buyurun, sizdən işləyək. Təşəkkür edirəm. Bugün bildiyiniz kimi bizim üçün çox mötəbər bir gündür. Biz Ədliyyə Nazirliyi olaraq Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə birgə əməkdaşlıq çərçivəsində Azərbaycanın vahid qanunvericilik reyestri olan EQA-nın AZ platformasının üzərində təkmilləşdirmələri aparmaqla süni intellekt həlləri tətbiq etdik və bugün bu platformanın artıq bütün istifadəçilərə təqdimatını etdik. İstifadəçilərimizi əgər müəyyən qeyd etmək istəsək, burada vətəndaşlar, hüquqi şəxslər, fiziki şəxslər, dövlət orqanları, hansılar ki, gündəlik olaraq EQA-nın AZ-ın üstünlüklərindən faydalanırlar. Bu vətəndaşlar eyni qaydada artıq süni intellekt əsaslı innovativ hüquqi axtarış platforması EQA-nın AI-yı da istifadə edə bilərlər. Burada hansı əsasən məlumatlar, datalar olacaq? Bunu da diqqətə çatdırardıq. Məlumat ədləri ilə bağlı bildirmək istəyirəm ki, hal-hazırda EQA-nın AZ-da, klassik EQA-nın AZ-da istifadə edilən 57 min sənəd, qanunvericilik sənədi, normativ hüquqi akt və s. kimi qanunvericilik aktlarının hər biri təhlil olunub. Ümumilikdə təhlil edilmiş data 12 milyon 500 min cümlədən ibarətdir və ilkin statistikalar onu göstərir ki, nəticələrin dəqiqliyi 98% ehtimalda doğru nəticələr təqdim edilir və qanunvericiliyə istinad keçidləri isə bu platformada ilkin statistik göstəricilər 98-97% olaraq təqdim olunur. Bu platformanın gələcəkdə daha da inkişaf etdirilməsi üçün hansı planlarınız varmı? Bəli, əlbəttə platforma istifadəçilər tərəfindən əlbəttə ki, ilk növbədə təkmilləşdiriləcək. Daxil edilmiş sorğular çıxışda emal edilərək təyin edilmiş cavabın doğru və yaxud da təhrif olunmasını vətəndaşlar tərəfindən yekunda təqdim olunacaq. Amma bugün dəqiqlik faizi 98% olduğuna görə biz əminik ki, gələcəkdə biz digər funksiyonallıqlar və imkanlar da tətbiq edə bilərik. Belə ki, gələcəkdə əlavə edilməsi nəzərdə tutulan vətəndaşların qanunvericiliyə dair mürəkkəb cümlələri daha rahat şəkildə anlaması üçün təbii dil ilə süni intellekt əsaslı cavablandırılması, dövlət orqanlarının normativ hüquqi aktların norma yaratma fəaliyyəti zamanı hazırladığı sənədlərin qanunvericilik bazasına təsirlərinin proqnozlaşdırılması, məhkəmə qərarlarının proqnozlaşdırılması, anonimləşdirilmiş məhkəmə qərarlarının platformaya əlavə edilməsi nəticəsində və eyni zamanda təsir analizi, hansı ki, qanunvericilik aktlarında baş verən dəyişikliklərin mövcud təkliflər və yaxud da dövlət orqanları tərəfindən edilən təkliflər və təşəbbüslər qanunda hansı maddələrin, hansı qanunvericiliklərə təsir edəcəyini müəyyən edən bir modulların gələcəkdə istifadəyə verilməsi nəzərdə tutulur. Təşəkkür edirəm. Bir daha xatırladım ki, müsahibimiz Rüfət Əli Sultanlı idi və bizə daha detallı formada EQA-nın AI platforması ilə bağlı informasiyaları diqqətimizə çatdırdı. Hər kəs rahat formada məlumatları əsasən də məhkəmələrlə bağlı, ali qanunlarla bağlı informasiyaları məhz həmin platformadan əldə edə biləcəklər. Çatdıracağımız informasiyalar və məlumatlar hələlik bundan ibarətdir. Sözü yenidən sizə ötürürəm. Təşəkkürlər Ahidə.